İndi mənə öz dostunu təqdırır. Bu da dolayı yoldan özünün mühüm adam olduğunu göstərməyə çalışır. Ki gör mən kimlərlə oturub dururam. Deyir dostumu tanıyırsan? Derim yox. Deyir məşhup pavilyon var orda. Hə, seriallar təşkil edilir, bilm, filmlər, kliplər təşkil edilir. Məşhur adamlar, aktyorlar, müğənnilər ora gət gəlirlər. Deyirəm hə. Dirbəqo çəkilmiş pavilyonunu bu oğlan düzəldib. Oranın müdürü necə xaraqası var? Deyirəm hə. Və vaxta başqa bir adam adama deyir ki, o falan kəs var ay məşhur. Deyirəm hə. Deyir bax o görə mənim şəkilimə like atmışdı. Və vaxta falan statusumu bəyənmişdi. Beləcə həm özünü e, məşhurlara ona-buna calağ eləməklə, calağın-calağına calağ eləməklə, başqa biri calağın-calağına başqa bir calağa calağ eləməklə, yəni ki beləcə həm özünü e, kimə zəharısa çalmaqla özünün qiymətli, diqqətə layiq, hörmətli adam olduğunu göstərməyə çalışır. Biraş bunların heç birinə ehtəc yoxdur. Bunlar hamı aşağı səviyyəli insandır. Kimin ömrü ictimai nüfuzu var, kimsə kimin vasitəsindən, harasa kimin əmlinin nə bilməyimiz zəhmətindən Allah verdi, istərsə nəhərsə yüksərlətdi indi. Halbuki onda olan səndə də var. Sən də çalışsan zəhmət səysən Sən də o cür istimaiyyə nəbilinə şərə tiransə bu gün də sənin yerində olanların başqaları da sən kiminsə şəkilə layiq görəməklə like eləməyəndən fəxr edirlər. Başqalar sənin sənin otub durmana görə fəxr elə və özlərini mühüm adam sayadılar. Yəni bunların hamısı əslində bütün insanlara adi, sadədir. Adədən adi, sadədən sadə. Hətta desəydim mənə ki mən zamanın sahibinləm Oturub dururam deyərdim, hə. Sənə eşq olsun, ə, halal olsun sənə. Sən görə Allah'a yaxınlıq nəcisində, necə təmizlənmisən ki, deməli səndə nəsə bir diqqətə layiq mənəvi bir keyfiyyət var ki, sən zamanın sahibini İmam Əli (s.a.)-ı özvə cəlb edə bilmisən. O deseydin ki, əgər məhəbbətdə desidiniz mən Allahla oturub dururam. Allah yanında hörmətim var. Allah mənim dualarıma eşidir. E, dualarımı geri çevirmir. Mən Allahın, Allahın həyatın bütün sahələrində Allahın itaatindəəm onun sözünə baxıram. O da mənim sözümü geri çevirmir. Deyərdim, bax buna iş. Yəni insanın həyatda himməti nə qədər yüksək olursa, qiyməti o qədərdir, yəni. Həzrətlər buyurur, e, hər bir insanın dəyəri onun himməti qədərdir. Himmət indi belə sıx öyrənilmir sözdür, yəni indi o qədər də anlaşılmır, amma bunla, eee, bunların eyni kökdən olan bizim dildə sözləri var. Biri mühümdür, biri əhəmiyyət sözüdür. Əhəmiyyət, mühüm, himmət, hamısı eyni kökdən olan sözlərdir. Yəni hər bir insanın qiyməti onun mühüm saydığı şeylər qədərindədir. Sən hansı şey sənin üçün həyatda mühümdüsə, sənin dəyərin o qədərdir. Əgər sən maşını mühüm sayırsansa, sənin qiymətin o qədərdir. Əgər hansısa vəzifəni mühüm sayırsan, o vəzifə sənin üçün ən əhəmiyyətlidir. Bax, ən, ən, ənə diqqət eləyək. Ən əhəmiyyətlidirsə, həyatda ondan əhəmiyyətli şey sənin üçün yoxdusa, deməli sənin qiymətində o qədərdir, ondan yuxarı deyil. Və insanın ə, mühüm saydığı, insanın himməti əgər maddi şeylərləndisə, Bu həyatdan sonra da onun qiyməti yoxdur. Elə bu dünyada da onun qiyməti torpağa gömülmüş olur. Çünki maddi şeylərin e, dəyəri e, elə bu dünya ilə məhdudlaşır. Qəbrə qədərdir. İnsan torpağa gömüldü və salam. Əslində insan Allah Tala tərəfindən böyük yaradılıb və qeyri-məhdud yaradılıb. Onun dəyəri Maddi şeylər ilə ölçülə bilməz. O maddi şeylər onun nə nəzərində böyük çilənlə bilməz. İnsan qeyri-məhdud varlıq, qeyri-maddi bir varlıq olaraq elə bir şeyin arxasınca olmalıdır ki, o şey də məhdud olmasın. O şey də zaman və məkan, zaman və məkan çərçivəsində sərhədlənməsin. Hazretəlin səyfləməsəm Birəbir hədisi var ki, ey insan, sən özünü kiçik zənn eləmə. Səndə böyük bir alam sıxışır. Eee, yəqin ki, Nəsim də bu qaynaqlardan yola çıxara tə ki, məndə sığar iki cəhan, mən bu cəhana sığmazam. Yəni bu qəzəllər göstərmək istirir ki, insan özü hər şeydən böyükdür. Onun nəzərində kiçik və maddi şeylər böyük cilvənə bilməz. İnsan onları qiymətə sahib bilməz. İnsanın eee himməti onlarla məhdudlaşa bilməz. Bax elə götürək ana kitabımızda çox gözəl bir ayə var. Bizim dediyimizə mənim dediyimə şahiddir. Xalaqə ləkum mə fil ardı cəmiə. Yer üzündə olan hər bir şeyi Sizin üçün yaratdı. Sizin üçün nə yaratdı? Hər şeyi. Sizi hər şey üçün yaratmada. Hər şey sizin üçün yaratdı. Eləsə insan, sən hər şeyin köləsi olmamısan. Sənin üçün yaradılan şeyin ixtiyarında ola bilməzsən. Onlar sənin ixtiyarındadır. Bu dünyada yaşamağın üçün, ehtiyaclarını ödəməyin üçün onlar sadəcə bir vasitədir. Sən niyə vasitələrin arxasında sürünürsən? Bir halda ki, vasitə sən narxanca sürünməlidir. Sürünməlidir maddi şeylər sən ehtərində olmalıdır. Sən öz ixtiyarıvı onlara təpşira bilməzsən, qəlbini onlara bağlaya bilməzsən. Ola sənin əlində vasitədir bir alətdir öz məqsədlərinə çatmaq üçün və bu dünya üçün nəzərə tutub. Sən bunlardan istifadə eləmə ilə bu maddi şeylərlə öz naməhdud ruhun üçün, ruhunun formalaşmağı, inkişafı təkamülü kamilləşməyi üçün onlardan istifadə edirsən, lakin ruhunu onlara satsan, sən onlardan aşağı səviyyəli olursan. Allah təala Quranda buyurur ki, onlar heyvan kimi dilər. Hətta ondan da aşağı səviyyəli. Cür yaradılmışların şərəflisi, əşrəfi olan insan hara qədər tənəzzül edə bilər? Hara qədər yüksələ bilər? Çox böyük ola bilərdi, çox böyük potensial olaraq böyüyə bilərdi. Bəli. Lakin hazırda deyil. O potensialı özündə olan potensialı sələndirməklə, inkişaf etdirməklə, bu dünyada onun üzərində olan hüquqları riayət etməklə, onun üçün tapşırdan əməlləri təmir etməyi məşq etmək, yerinə yetirməklə insan elə yüksəlir. Elə yüksəlir ki, gəlib ilahələşir. Allah Tala buyurur. İnsanda olan potensialdan xəbər verir deyir ki məndəm mənə itaat et səni özüm kimi edim özüm kimi edim gör al insan Allah kimi ol, ola bilərmi yəni, necə özü kimi necə olur deyir mən bir şeyə ol demək ol dediğim zaman olur sən də deyilsin olsun ol dey öl de, öldür öldür hər insandakı ruxsat deyilmi isa peyğəmbər quranda ölülləri dirildir. Allah tədii ki, sən ey İsa, ölüləri mənim iznimlə dirildirsən. Ə körlərə, ə körlərin gözünə çıxırsan, lalların dilinə açırsan, hamısı palçıqdan belə quş düzəldirsən, quş formasına salırsan. Sonra ona ruh üfürsən. Yəni sən palçığa can versən ilə eynidir Allah kimi. İnsan Allahdan güc alır, Allah kimi olur. Allahdan güc alır. O deməkdir ki, Allahdan güc almaq, Allaha oxşamaq qabiliyyət və potensialı var. Yoxsa daş nə ilə bunu edə bilmir? Bir heyvan nə ilə Allah kimi ola bilmir? Deməli insan belə bir böyük iradəyə malikdir. O özünü necə aşağı səhabit deyə bilər ki, falan Pavliyurun müdirinlə məndə dostluğum var. Ayıb deyil yəni insana. İnsan yalnız böyüklərlə, Allahın adamları ilə oturup durduğu zaman böyük sayılır. Kişilərnə əsir kişilər hansız anca Quranda hansı ki Quranda buyurulur. Ricalun la tulihim tijaretun və la bay'un an zikrillah. Kişilər var ki, onları nə ticarət, nə alver Allahı yada salmaqdan, Allahla olmaqdan, Allahı zikr etməkdan Allahı zikr etməkdən yayındıra bilməz. Onlar heçnə sarsıdıra bilməz, heçnə titrədə bilməz. Onlar yalnız Allahın özünə bağlı olan insanlardır. Allahın onlar üçün yaratdığı şeylərin əsirinə çevrilmirlər və onlar azad insanlardılar.